السلام عليكم ورحمة الله وبركاته. الحمد لله الذي بنعمته تتم الصالحات. Həqiqətən də gözəl işlər, salih əməllər Allahın nemətləri sayəsində tamamlanır. Və bu nemətlərdən də biri bizim Useyd qardaşımızla aramızın düzəlib islah olması və Useyd qardaşın vaxtı ilə düşündüyü və onu etiqad etdiyi bəzi şeylərdən geri dönməsi. Və biz də zaten qardaşlarımızsın, daima xeyir istəmişik. Necə Şeyx İslam İbn Teymiyyə rahimehullah buyurur ki, Əhl-i sünnə vəl cəma'a Allahı ən yaxşı tanıyan, haqqı ən gözəl bilən və məxluqata qarşı isə ən mərhəmətli olandır. Və bizim də ən böyük mərhəmətimiz onda bilinməlidir ki, yanılan qardaşlarımızın özlərinə deyil, yanlışlıqlarına kin göstərmək və onların yanlışlıqdan geri dönməsi üçün bütün əlimizdə olan səyləri istifadə eləmək yetər ki, haqq izhar olsun. Demək, mən indi Useyd qardaşdan soruşmaq istədiyim və yaxud da xahişdə bulunduğum bir iki məsələ var. Demək, Useyd vaxtı ilə Moskvada olanda oradan bəzi tələbələrin məxsusi olaraq adını hallandırıb, onlar barədə cərh xarakterli sözlər söyləmişdi. Və bu günləri isə artıq qardaş onun əksini düşünür və mən də istəyirəm ki, Useyd qardaşımız öz səsi ilə və bu məsələlərə aydınlıq gətirsin və o tələbələr barədə hazırki mövqeyin göstərsin. Ad çəkmək də olar, çəkməmək də olar. İstəsə kimin istəsə adını çəkər, kimin istəsə adını çəkməz və s. Yəni, tək söhbət Moskva səfərində olmamışdı. Belə umumən olub 2015-ci ildən bəri. Lakin əsas olaraq o Moskva səfərində səslənən bəzi məxsusi adlar olmuşdu. Bismillahirrahmanirrahim. Elhamdülillah və salatu və səlamu alə rasulillah əmmə bə'd. Bəli, həmin illərdə, həmin ərəfələrdə mən tərəfindən çox kəskin iddialar irəli sürüldü. İddialar müəyyən kəslərin şikayətləri üzərində qurulmuşdu. Halbuki iddia sürülən kəslər çox böyük elm tələbələri və elmi ilə, fəziləti ilə insanlar arasında kifayət qədər xeyirlə tanınmış insanlar idi. Əvvəllər biz hər hansı bir məsələ, tələbəyə aid olan məsələ baş verəndə onu tələbələrə məxsus olan müşavirə yerlərində həll edərdik. Hələ ki, bu gözəl adət pozuldu və qeyri-elm əhlinə və elmin əhli olmayan insanlara buraxıldı, o zaman biz son dərəcə acınacaqlı nəticələrin qarşılığını gördük. Halbuki, misal üçün, İmam Şafi deyir ki, qardaşına 70 üzür tap, bu məsələ işlənmədi. Sizdən biriniz hədis-i şərifdə qardaşından daha lisanında əlhən ola bilir, bəlağətli ola bilir və mən də ona görə hökm çıxardıram deyə Allah nəbisi sallallahu aleyhi ve sellem sözləri misal üçün nədənsə burada əməl olunmadı və s. ilə axır. Bu hədis nəyi göstərir? Göstərir ki, bizə olan zahirdir. Batin haqqında biz sorumlu deyilik. Necə qavrihu sallallahu aleyhi ve sellem əşşəqaqtə ən qalbi sahabəsinə nə deyir? Sən onun köksünü mü yarıb, qəlbinə mi girdin? Bu bir. İkinci də ki, həmin insana əgər doğrudan da nəsə olubsa, qayıtma şansı. Ona görə məsələ qeyri əhlinə buraxılanda acınacaqlı nəticələr əldə edir. Üçüncüsü, həmin insan tələb olunan iddiaya cavab verdi. Dedi ki, bəli, mən də sizin gördüyünüz kimi görürəm. Südü ağ görürəm, qara görmürəm. Və tələb olunan suallara cavab verdi. Bu baş verəndən sonra artıq əl çəkilməli və iş dayanmalı idi. Amma nədənsə yenə də bu davam etməyə gedir və nədənsə məlum olan və məchul olan və məlum olmayan, qəribə, qeyri əhli olan, elmlə heç bir əlaqəsi olmayan, bəlkə həm də Qur'anı üzündən düzgün oxuya bilməyən insanların şikayət və şəhadətləri üzərində nədənsə yenə də bu böyük məsələlər müzakirə olunur. Bəli, bir çox tələbələr həmin illərdə mən tərəfdən əziyyət çəkdi və əsasən mən tərəfdən əziyyət çəkən tələbələrdən də Adil Rəcəbov, Ömər Cümanov, Emin Hacıyev olmuşdu. Əsasən onların adı çəkilmişdi və bir də Fərmanın adı çəkilmişdi. Və qardaşımız Abu Zeydə də mən tərəfdən əziyyət olunmuşdu. Və deyirəm, bunlar elm tələbələrdir.
Bunlara aid olan məsələləri elm əhli özü müşaviri yolu ilə həll etmək qüdrətindədir. Hələ ki, bu məsələ adiyyəti olmayan, elmlə heç bir əhli olmayan insanlara buraxıldı, nəticə çox acınacaqlı, çox fəsad üzərində oldu. Həmin iddialar bugünkü tarixlə 2021 13 yanvar tarixi ilə tamamilə iptal edilir və mən tərəfindən qeyri-möhtəbər sayılır. Qeyri-möhtəbər sayılır. Zikr etdiyim səbəblərə görə. Və həmin tələbələr yenidən bəraət qazanır. Alaxsus bəyan tələbi olunan kəs bəyanını artıq 4 il bundan qabaq vermişdi. Bizə qalan onu qəbul etmək məcburiyyətidir. Necə Allah Nəbisi sallallahu aleyhi ve sellem belə öyrətmişdir. Və həmin tələbələrdən üzr istəyir, haqqlarının halal edilməsini rəca edir və artıq barışıq və sülh elan olunub aramızda. Mədinə tələbələrinin qədrini bilin. Hər ölkəyə Mədinə tələbəsi nəsib olmur. Onlar məsum deyirlər, haqqa isabət edir və şübhəsiz ki, xataya da düşə bilərlər. Çünki elmin təbliğatında, tətbiq və əməlində məsum olan yalnız Muhammedən Rasulullahi sallallahu aleyhi ve sellemdir. Çünki o, vəhi ilə məhrusdur, yəni qorunur xatadan. Necə İmam Məlik rahimahullahu ta'ala buyurur ki, hər kəsin sözü götürülə və tərk edilə bilinir, yalnız bu kişinin sözlərindən savayı və qəbri göstərərək Muhammed sallallahu aleyhi ve selləmə işarət edir. Elə isə, elm tələbələrinin arasında olacaq şeylərin nəsihətçi elm tələbələri özləri olacaqdır. Onlar bir-birinə nəsihət edəcək, xata varsa xatasını islah edəcəkdir. Çünki onların elm üzərindədir, elm isə nurdur. Elm verilməmiş kəs isə zülmət içindədir. Və həqiqətən bu elm nurdur və nur asi olana verilməz. Qavlullahi Teala يَرْفَعِ اللَّهُ الَّذ۪ينَ آمَنُوا مِنْكُمْ وَالَّذ۪ينَ اُوتُوا الْعِلْمَ دَرَجَاتٍ Allah sizdən iman edib, elm əhli olanların dərəcələrini qaldırar. قُلْ كَفَى بِاللَّهِ شَهِيدًا بَيْنِي وَبَيْنَكُمْ وَمَنْ عِنْدَهُ عِلْمُ الْكِتَابِ Elə isə de, yə Muhammed, aranızda şahid olaraq Allah və kitabdan elm verilmişlər kifayət edər. Şəhidəllahu ənnəhu lə iləhə illə huvə vəl mələikətü və ulul ilmi qaimən bil qızdə. Allah şəhadət gətirər ki, ondan başqa haqq ibadət olunan məbud yox, mələklər də buna və elm əhli də buna şahid olar. Hədis-i şəriflərdə İnnel melaikete la tad'u ajnihataha li talibi ilm. Həqiqətən mələklər ilm tələb edən üçün qanadlarını onun ayağının altına sərərlər. Və fil hadis men salaka tariqan yeltemisu bihi ilman. Kim ilm öyrənmək üçün yola çıxarsa, Allah onun getdiyi yolu cənnətə hasanlaşdırar. Bu və digər ayət və hədislər göstərir ki, قُلْ هَلْ يَسْتَوِ الَّذ۪ينَ يَعْلَمُونَ وَالَّذ۪ينَ لَا يَعْلَمُونَ De ki, heç bilməyənlərlə bilənlər bir ola bilərmi? Əz-Zümər surəsi. Elm daşıyanın şanı Allah qatında ucadır. Əziz qardaş və bacılarım, elm əhlinin qədir qiymətini bilin. Onların arasına girməyin, aralarını vurmayın. Oxuduğum bu ayələr ilə sizə xitab edən Allahdan qorxun. Vaxt var idi, biz elm tələbələrinə aid olan məsələlərimizi yalnız elm əhlindən ibarət olan tələbələr ilə müşavirə edərdik. Aramızda nəsihət və onu qəbul etmək var idi. وَشَاوِرْهُمْ فِي الْأَمْرِ فَإِذَا عَزَمْتَ فَتَوَكَّلْ عَلَى اللّٰهِ Əli İmran surəsi. Dəvətin bərəkəti də göz qabağında idi. Allahul müstəan. Hədə və salli Allahümə səllim alə nəbinə Muhammed və alə əlihi və sahbihi əcma'in.